Azərbaycan əskəri öz başına Rusiya sülh məramlılarının nəzarətində olan əraziyə keçib. Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Babayev Cəmil Natiqoğlu Gəncə Hospitalının psixiatriya bölməsini öz başına tərk edib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunur ki, əskər Babayev haqqında cinayət işi başlanılıb və araşdırma aparılır. Ehtimal olunur ki, hərbi qulluqçumuz Rusiya sülh məramlılarının nəzarətində olan əraziyə keçib deyə məlumatda bildirilib.